وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ أَحَدًا. Aleyküm selam. Deməli, qardaş soruşur ki, ad günü keçirmək olar. Ad günü keçirmək olmaz. Bu adət bizə xristiyanlardan gəlib. Bizdə müsəlmanlarda ad günü yoxdur əslində. Lakin müxaliflər deyirlər ki, bəs gör ki, mən demişəm ki, ad günü keçirmək olar. Hələ olanda dəqiqləşdirin də mənə. Ola bilər, nəsə sözümdən tutublar. Aydındır. Nəsə sözümdən tutublar. Bəlkə düzgün başa düşməyiblər. Bəlkə mən səhv eləmişəm. Hələ olanda, ümumiyyətlə, mən özümdən soruşun, deyir, dəqiqləşdirimdə, sən demirsən, ad günü keçirmək olar, mən deyəcəm, deməmişəm belə şey. Və salam. Əgər demişəmsə, səhv ya məndəndir, ya da onlar səhv başa düşüblər. Çünki bir dəfə yadıma gəlir, bir qadın deyəsən soruşdu ki, mən yoldaşımla evlənən günü, bizim evləndiyimiz günü qeyd edirik. Mən dedim ki, olmaz hələ. Olmaz. Sadəcə dedi ki, olar, mən məsələn yemək pişirim o gün, oturaq elə özümüz ikimiz. Dedim ki, o əsl budur ki, yemək pişirə bilərsən. Gündəlik, əgər gündəlik gündür kimidirsə, yanaşacaqsa, yemək pişirib oturub çörək yeyə bilərsiniz. Bundan götürdülər ki, mən dedim ki, olar bunu qeyd eləmək. Amma əslən olmaz hələ şeylər qeyd eləmək. Gəlmiyor bu barədə. Aydın qardaşlar. O sadəcə müxaliflərdir də. Onlar, görmürsən, onlar həmişə ilişmək istəyirlər nəsə sözə. Məsələn, mən demişəm ki, biri sual verib ki, saqqalın həddi var uzun olmaqda. Mən dedim ki, həddi yoxdur da. Düzdür, var o məsələ ki, İmam Əhməd deyir, bir oruçdan artığını götürmək olar və s. Amma o birisi cumhur alimlər hədd qoymayıb. O da mənə israr eləyir ki, deyir, yox, hədd olmalıdır da. Deyirəm, yoxdur da hədd. Görürəm adam neçə dəfə dedim. Axırda başa düşmür. Mən də şeydə edim, meçiddə. Dedim, Allah Montenecən uzansa, daha necə başa salım? Allah Montenecə uzatsa, Allah Montenecən. Yəni, uzun olsa da o mənada. Ki, xeyri yoxdur da, gördüm adam sakitləşdi. Bu da gördüm başa düşmədi, acaba belə də. Mən sözüm götürüblər şeylər, o mumiyalar zat. Dinlə istəyir, nə bilim, küfür, nə bilim nə. Bunlar hamısı boş söhbətdə. Yəni, sən necə fikirləsən, ağıl verib də Allah. Mən dinlə istəyir eləyərəm. Yəni, mən dinlə istəyir eləyəm, mən biləm ki, dinlə istəyir eləmək küfürdür. Onlar bilmirlər, neynəsinlər. Başlayırlar, belə cavablarımı fırlatmağa, başlayır istiqaməti yönətməyə. Aydındır, bu da bidət əlinin üslubudur. Məsələn, rafizlər götürürlər hədisləri Buxaridən, sahabələrə qarşı eləyirlər o hədisləri, əleyhinə. Elə baxanda, leyhinə də əslində. Məsələn, Fatıma radiyallahu anh gəldi Peyğəmbər sallallahu aleyhi ve sellem yana, daha doğrusu Əbbaqır yana. Əbbaqır artıq xəlifə idi. Dedi, atam mirası. Peyğəmbər Əbbaqır nə dedi radiyallahu anh? Peyğəmbər sallallahu aleyhi ve sellem qaynatası. Dedi ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, Peyğəmbər mirası dinar dirhəm yox, elm, hikmətdir və nübüvvətdir. Ona görə mən Peyğəmbər sallallahu aleyhi ve sellem necə deyib o cür eləyəcəm. Vermir, ona görə Fatimə qəzəblənir ona, incir ondan. Düzdür, Fatimə bu məsələdə inciməyi Əbbaqır heç bir təsir eləmədi. Əksinə Əbbaqırın fəziləti artdı. Çünki qızına görə keçmədi. Peyğəmbəri üstün tutdu, atasını. Amma bunu rafizlər neynir? Bunu fıradırlar ki, nədir? Fatimə incidir, getdi, bəlkə yatmadı, nə bilim nə, fırladırlar. Onun Əbbaqırı cəhənnəmə salmaq istəyirlər, təkfir eləyirlər. Ki, bəs hədis gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ki, Fatiməyə qəzəbləndirən mənə. Mən də deyirəm ki, bəli, o hədis var. O hədisi Əliyə görə deyib. Əli Əbu Cəhlin qızını almaq istəyirdi. Fatimə radiyallahu anhə də Əli evlənmək istəyirdi Fatimə radiyallahu anhə vaxtında. Qoymurdu Fatimə radiyallahu anhə. Qoymurdu. Bir də Əbu Cəhlin istədi. Gəldi Peyğəmbər sallallahu aleyhi ve sellem ki, istəyirsənsə, mənə qızımı boşa onunla al. Və dedi ki, Fatiməni qəzəbləndirən, mənə qəzəbləndirib. O hədisin deyilmə səbəbi, çünki qardaşlar, ayələrin nazil olmaq səbəbləri var. Həmçinin hədisin də deyilməyi səbəbləri var çox vaxt. Bu hədisin deyilən səbəbi Əliyə görə idi. Əliyə görə deyir ki, mən qızım istəndirə və Əli ilə Fatimə də ailə quranda Fatimə istənirdi. Neçə dəfə Əli evlənmək istəyib, yazıq Fatimə radiyallahu anhə qoymayıb. Görmürsən, Fatimə radiyallahu anhə dünyası dəyişən kimi Əli neçə dəfə evləndi. Yəni bir dənə uşaqları 4-5 deyil ki, alacaq Fatimədə. 30-40 dənə uşağı olub. O uşaqların içində Əbbaqır da olub, Ömər də olub, Osman da olub, Ayşə də olub. Məhəmməd ibn Hənifiyyə və s. Ona görə bu bidət əl nəsli üslubudur. Söhbəti götürüb fırlatmaq.
Başqa istiqamət hansı ki bilirsən ki, mən elə deyiləm də. Məsələn, mən deyirəm ki, ad günü keçirmək olmaz. Ola bilər hansısa cavabından götürüb yayırlar ki, deyim ki, ad günü keçirmək olar. Amma mən deyirəm, ad günü keçirmək olmaz axı. Aydındır, o üslub bidət əhlinin üslubudur. Aydındır qardaşlar, Allah razı olsun.